Salam, hər vaxtınız xeyir. Mən Sahibə Nəzərova sizə avqust ayının 3-ünə olan hava haqqında məlumatı təqdim edirəm. Bakıda və Abşeron yarımadasında hava dəyişkən buludlu olacaq, əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim şimal, qərb küləyi əsəcək. Temperatur Bakıda gecə 21-26, gündüz 33-38 dərəcə isti olacaq. Abşeron çimərliklərində dəniz suyunun hərarəti isə 25-27 dərəcə olacaq. İndi isə bölgələrimizdə müşahidə olunacaq hava haqqında məlumatla tanış olun. Naxçıvan Muxtar Respublikasında əsasən yağmursuz hava olacaq, lakin bəzi dağlıq ərazilərdə şimşək çaxacağı, yağış yağacağı ehtimalı var. Şərq küləyi əsəcək. Hava gecə 21-26, gündüz 35-39 dərəcə isti olacaq. Qarabağ bölgəsində əsasən yağmursuz hava müşahidə olunacaq, amma gündüz bəzi yerlərdə şimşək çaxacağı, qısa müddətli yağış yağacağı ehtimalı var. Şərq küləyi əsəcək. Hava gecə 12-17, gündüz 23-28 dərəcə isti olacaq. Qərb bölgəsində də əsasən yağmursuz hava olacaq. Lakin axşam bəzi yerlərdə şimşək çaxacağı, ara bir yağış yağacağı gözlənilir. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 21-26, gündüz 34-39 dərəcə isti olacaq. Mərkəzi Aran rayonlarında yağmursuz hava olacaq, amma gündüz bəzi yerlərdə şimşək çaxacağı, qısa müddətli yağış yağacağı ehtimalı var. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 21-26, gündüz 35-40 dərəcə isti olacaq. Cənub bölgəmizdə də eyni. Əsasən yağmursuz hava müşahidə olunacaq, lakin gündüz bəzi yerlərdə şimşək çaxacağı, qısa müddətli yağış yağacağı ehtimalı var. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 21-26, gündüz 31-36 dərəcə isti olacaq. Şimal bölgəsində əsasən yağmursuz hava olacaq, lakin gündüz bəzi yerlərdə şimşək çaxacağı, ara bir yağış yağacağı gözlənilir. Şərq küləyi əsəcək. Hava gecə 19-24, gündüz 31-36 dərəcə isti olacaq. Deyilən, siz hava haqqında məlumatla tanış oldunuz. İstənilən havaya baxmayaraq, əhvalınız yaxşı olsun.